roman yazmaqdan İndi istifadə səs kaydınız da düşür ekrana, qəşəng özünüzə qulaq asasınız. Gəlin qulaq asın 51-ə. Hansı reaksiyanın tam yön tənliyi doğru deyil? Əslində deyəsən 51-dən 57-yə qədər izah eləmişdim, amma yenə izah eləyək, problem deyil. Ola bilsin video kayda çünki düşməyibdi. Hansı reaksiyanın tam yön tənliyi doğru deyil deyirsə, misal üçün A variantı doğru deyil. Niyə təması doğru deyil? Çünki MiSOH2 parçalanmamalıdır. Amma burada parçalanıbdır. Ona görə Hə. doğru deyil. B bəndində alüminium OH3 parçalanmayıbdır. Amma parçalanmayıbsa doğrudur. Burada elə doğru variant B bəndi doğrudur, C də doğrudur. Doğru olmayanı istəyirdi, elə A variantıdır. Niyə? MiSOH2 parçalanmamalıydı, amma burada parçalayıbdır. MiSOH2 çöküntüdür deyə parçalanmamalıdır. Çöküntülər, zəif elektrolitlər parçalanmır, digərləri parçalanır. 52-də hansı reaksiyanın tam yön tənliyi doğrudur? Tam yön tənliyi doğrudur deyirsə, A variantında yanlışdır. Çünki gümüş nitrat çöküntü deyil. Çöküntü deyilsə parçalanmalıydı. Ona görə doğru deyil. B variantında barium SO4 çöküntüdür deyə parçalanmamalıydı. Ona görə doğru deyil. Həm də barium klor2 çöküntü deyil deyə parçalanmalıydı. C variantında amonium sulfat parçalanmalıydı, amma bunlar parçalamayıb, səhvdir. D variantında da qurğuşun xlorid parçalanmamalıydı, çünki çöküntüdür. Ona görə yanlışdır. Y variantı isə hər bir şey doğrudur. Kalsium karbonat çöküntüdür, parçalanmayıb, digərləri suda həll olur deyə parçalanıb. 53. Kalsium iyonu ilə çöküntü verənlər 3 və 4. 54. Dəmir xlor2 ilə sink xlor2 məhlullarını hansı maddənin köməyi ilə ayırd edə bilərik? Natrium OH ilə. Çünki rəngləri fərqlidir. 55. Hansı iyonlar arasında reaksiya məhlul daxilə qədər getmir, deməli çöküntü vermir. Çöküntü vermirsə cavabımız burada olur D bəndi. Sink sulfat çöküntü deyil. Hansı reaksiyaya gedir? Deməli çöküntü alınır. Variantlara baxdıqda görürəm ki, cavabımız burada D bəndidir. Sink hidroksid ilə kalium hidroksid. Deyəcəksiniz, müəllimə, ikisi də hidroksiddir. Sink hidroksid amfoter xassəyə daşıyır deyə qələvlər ilə reaksiyaya girir. Gəldik 57-yə. Reaksiyası üçün hansı ifadələr doğru ifadələri müəyyən edin? Sarı rəngli çöküntü alınır. Bəli, gümüş 3 PO4 sarı rəngli çöküntüdür. PO4 3 mənfi iyonun təyini reaksiyasıdır. Bəli, doğrudur. Neytrallaşma reaksiyasıdır. Xeyr. Neytrallaşma reaksiyası əsaslar ilə turşular arasında gedən reaksiyadır. Burada doğru cavab 1 və 2-dir. Gəldik digərinə. 10 dəqiqə ərzində nə izah edə bilirəmsə izah edəcəm. Davamını gələn dəfə də olsa baxa bilərik. Biz əsas keçəcəyik hidroliz, elektrolizin izahına. 58. Reaksiyası üçün doğru ifadələri müəyyən edin. Gümüş ağ rəngli çöküntü alınır. Doğrudur. Gümüş xlor ağ rəngli çöküntüdür. Xlor iyonunun təyini reaksiyasıdır. Bəli, çöküntü alınıbsa təyini reaksiyasıdır. Əvəz etmə reaksiyasıdır. Xeyr, mübadilə reaksiyasıdır. Ona görə 1-2 doğrudur. 3 yanlışdır. 59. Reaksiyası üçün doğru ifadələri müəyyən edin. Mis iyonunun təyini reaksiyasıdır. Doğrudur. Göy rəngli çöküntü alınır. Bəli, MiSOH2 göy rəngli çöküntüdür. Neytrallaşma reaksiyasıdır. Xeyr, duz ilə əsas arasında gedən reaksiyalar neytrallaşma reaksiyası deyil. 60. Dəmir 2 müsbət iyonunun təyini reaksiyasıdır. Yaşılımtıl rəngli çöküntü alınır. Doğrudur. Neytrallaşma reaksiyasıdır. Xeyr, duz ilə əsas arasında gedən reaksiyalar yox. Turşu ilə əsas arasında gedən reaksiyalar neytrallaşmadır. Ağ rəngli həlməşit çöküntü alınır. Bəli, alüminium OH3 ağ rəngli həlməşit çöküntüdür. Alüminium 3 müsbət iyonunun təyini reaksiyasıdır. Əvəz etmə reaksiyasıdır. Xeyr, mübadilədir. 1-2-dir yəni. 62. Reaksiyası üçün doğru olan ifadələri müəyyən edin. Ağ rəngli çöküntüdür. Bəli, barium SO4 ağ rəngli çöküntüdür. SO4-ün təyinidir. Neytrallaşmadır. Xeyr, neytrallaşma deyil. Alüminium nitrat duzunun suda bu hidroliz sualıdır. Hidroliz dərsində keçəcəyik. İndi izah eləsəm də bilməyəcəksiniz. Ona görə baxmırıq. 64. Yenidən qayıdarıq, baxarıq buna. Hansı maddələr eyni zamanda məhlulda mövcud ola bilər? Mövcud ola bilər deyirsə, deməli aralarında reaksiya getmir. Aralarında reaksiya getməməsi, yəni çöküntü vermir. Variantlara baxıram ki, hansıdır? Variantlarda görürəm ki,
Hansı maddələr eyni zamanda məhlulda mövcud ola bilər? Aralarında çöküntü alınmamalıdır. Bu da elə A variantıdır. Sinklə dəmirin yerini dəyişəndə çünki alınır sink, florid və dəmir. Bir dəqiqə uşaqlar. Gəldim. Deməli, burada sink sulfatla dəmir floriddir. Çünki sink ilə dəmirin yerini dəyişəndə alınır sink florid və dəmir sulfat. Hər ikisi suda həll olur. Ona görə elə variantımız A variantıdır. 65 ilə 66-nı ən axırda izah edəcəm. Gözləyəcəm ki, Gülçindən bəsti də gəlsin. Çünki yoxdular. Onlar bilirəm ki, onun sual işarəsi qalıb onlarda. Onlar da gəlsin, onu da izah edəcəm. 67 baxaq. Deyir, göy rəngli çöküntü verirsə misdir. Ağ rəngli çöküntü verirsə gümüşdür. Gümüş ilə sarı rəngli çöküntü verirsə yoddur. Sonra deyir ki, yenə qayıtdıq. Gümüş ilə sarımtıl brom, OH ilə qonur dəmir, mis sulfitdə qara rənglidir. Ona görə cavabımız olur Y bəndi. İçərisində eyni mol sayda kalium OH və nitrat turşusu olan məhlulları qarışdırdıqda alınan məhlulda hansı ionlar cütü daha çox olar? Baxaq görək hansı daha çox olacaq. Nitrat turşusu ilə kalium OH arasında reaksiyadan alınır kalium NO3 və H2O. Bir saniyə. Gəldik. Kalium OH ilə nitrat turşusu arasında reaksiyadan kalium nitrat və su alınır. Biz suyu məhlulda saymırıq, çünki su zəif elektrolitdir. Onu çıxırıq. Geriyə qalır kalium NO3. Yəni məhlulda qalan kalium və NO3 mənfi ionudur. A bəndi. Sonra keçək davamına. Yenə 70-də flor ilə çöküntü əmələ gətirdiyi ionlar X2 müsbət heç biri ilə çöküntü vermir. Heç biri ilə çöküntü vermirsə, buna uyğun sinkdir. Yalnız SO4 ilə çöküntü verirsə, florla və NO3 ilə çöküntü vermirsə, buna uyğun bariumdur. Çünki qurğuşun götürsəm, qurğuşun artıq xlor ilə çöküntü verəcək. O Z-ə uyğun gəlir. Barium isə yalnız SO4-dəndir. Gəldik 71-ə. 71-də deyir ki, mənə X, Y və Z metallarını müəyyən edin. X-ımız bir dənə SO4 ilə yox, OH ilə da, PO4 3 mənfi ilə də çöküntü verir. Mis də ola bilər bu, sink də ola bilər. Yəni ABC, ABY variantlarından biridir. C ilə D variantı uyğun deyil, çünki barium SO4 çöküntüdür. Y-imiz isə OH ilə çöküntü vermir, amma SO4 ilə, ortofosfat ilə çöküntü verir. Onda bu bariumdur mütləq. Bir dənə çünki sink ilə mis, OH hidroksidi çöküntüdür, amma barium OH-da çöküntü deyil. Z-də də qaldı sink, yəni E variantı. Gəldik 72-yə. Deyir, X müsbət ionu, X-imiz 3 valentlidir. 3 valentli deyil, üzrü sayın, 1 valentlidir. Hardan bildim? Çünki X3, X müsbətdir burada, yəni 1 valentlidir. X 1 valentlidirsə, X2 SO4 alınır. Doğrudur. Y2 müsbət ionu da PO4 3 mənfi ilə əmələ gətirir. Ona baxaq. O da doğrudur. Y-də 2 düşür, 3 düşür, PO4-də 2 düşür, Y2 valentlidir deyə. X ilə Y ion rabitəli maddə əmələ gətirir. Xeyr, yanlışdır. Çünki bunların ikisi də metaldır, ikisi də metaldır deyə onlar birləşmə əmələ gətirmirlər. Deyəcəksiniz, müəllim, biz bəs bunu hardan bilək ki, bunlar metaldır? Oradan bilirik ki, X də birbaşa ayrılıb, Y də birbaşa ayrılıb. Birbaşa ayrılıblarsa nədirlər? Metaldılar. Təbii ki, turşu qalığı ilə ya birləşən hidrogen olur, ya da ki, metal olur. Burada X-imiz birbaşa ayrılıb deyə metaldır. Y-imiz də 2 müsbət göstərir deyə metaldır. Hidrogen deyil. Hidrogen həmişə müsbət 1-dir. Ona görə. Hansı reaksiyaların qısa ion tənliyi bu cürdür? Birbaşa 2-ni çıxırsınız. Niyə 2-ni çıxırıq? Çünki 2-də mis OH2 də olmalı idi qısa ion tənliyində.
Mis OH2 də çünki özü çöküntüdür. Ona görə 2-ni çıxırıq. Burada mis OH2 yoxdur. Barium OH2-ni də çıxırıq. Niyə? Çünki barium OH2 barium SO4-ü də əmələ gətirir ki, o da qısa ion tənliyində olmalı idi. Amma kalium OH də elə bu cür olacaq. Orada NH4OH və kalium sulfat alınır çünki. Yəni doğru cavab yalnız 3-dür. 74-də də yenə hansı reaksiyanın qısa ion tənliyi kimi deyil bu dəfə. Barium SO4-ləri çıxırıq. Çünki onlarda barium SO4 də olmalı idi qısa ion tənliyində. Yəni 2 ilə 3 də deyil. Amma 1 də uyğundur. Bizdən indi deyil istədiyinə görə cavab 2 və 3-ü götürürük. Gəldik 75-ə. Hansı nömrələrə uyğun reaksiyalarda çöküntü alınır? Birincidə natrium xloru ilə, ümumiyyətlə natrium ilə kalium arasında, duzları arasında çöküntü alınmır. Natriumun hər hansı bir duzu ilə kaliumun hər hansı bir duzunun reaksiyası nəticəsində çöküntü alınmır. Ona görə biri çıxdıq. 2-ni də çıxdıq, 3-ü də çıxdıq birbaşa. Çünki orada natrium ilə kalium hər ikisi suda həll olandır. Onların yeri dəyişsə belə bir məna vermir. Çünki alınan duzlarda suda həll olan olur deyə reaksiya axıra qədər getmir. Gəlirik indi digərlərinə baxmağa. Elə bu 1, 2, 3-ü çıxandan sonra gəlin variantları da çıxaq özümüz üçün. Gəldik gümüş nitrat. Gümüş nitrat natrium xlor ilə çöküntü verərmi? Verər. Gümüş ilə xlor birləşəndə. 4-ü götürürəm. Gümüş ilə natrium sulfat çöküntü verərmi? Verər. Gümüş ilə SO4 birləşəndə. Amma natrium nitratla gümüş nitrat arasında reaksiya getməz. Deməli 6 da getdi, 4, 5, cavab 8-dir bir də. O niyə? Çünki barium ilə SO4 çöküntü verir. Cavab olur D bəndi. Qısa ion tənliyi bu cür olan reaksiyada X maddəsi deməli, X-in üzərinə 3 dənə hidrogen gəlmişəm və alınıb dəmir 3 müsbət və H2O. 3 mol H2O. 3 mol H2O-nun tərkibində nə var uşaqlar? 3 dənə HOH var. Bu 3 dənə HOH buradadır. Geriyə 3 dənə nə qalır? Dəmir OH qalır. O 3 dənə OH nə ilə birləşib? Deməli, X tərəfdə dəmir ilə. Deməli, dəmir, OH 3 dənə imiş. O da dəmir 3 hidroksiddir, yəni D bəndi. 77-də də yenə 2 dənə H2O-dursa, deməli 2 dənə HOH var ki, 2 dənə hidrogenimiz buradadır. 2 dənə də OH-ımız dəmirlə birləşibdir, yəni dəmir 2 hidroksiddir, A bəndi. X, Y və Z metallarını müəyyən edin. X2 müsbət, OH və PO4 3 mənfi ilə çöküntü verir. Hər ikisi ilə çöküntü verirsə, burada bariumları çıxırıq. Geriyə qalır maqnezium ilə dəmir. Sonra Y-imiz PO4 ilə SO4 ilə çöküntü verib, OH ilə vermirsə, bu mütləq bariumdur. Onda cavab qalır ya B, ya Y. Z-imiz isə bir dənə SO4 ilə çöküntü verməyib, PO4 ilə də. Burada 2 dənə variant uyğun gəlir. Hə, ekvivalentli olmalıdır. 2 oksidaşma dərəcəsi göstərməlidir deyə alüminiumu çıxırıq. Çünki alüminium 3 valentli olur. Ona uyğun da olur mis. Cavab olur B bəndi. 79-da xlori ümumiyyətlə 2 valentlilər olmalıdır. 3 valentlilər olmalıdır deyə D variantı getdi. Natrium 1 valentlidir. Y variantı getdi. Natrium 1 valentlidir. Xlor ilə, kükürt ilə, CO3 ilə hamısı ilə çöküntü verirsə və 2 valentlidirsə, bu uyğundur X-a. Bir dəqiqə. X uyğun olan ki, hə, qurğuşun xlorid A bəndi uyğun gəlir. Qurğuşun xlorid də çöküntüdür, qurğuşun sulfid də çöküntüdür, qurğuşun karbonat da çöküntüdür. Y-imiz xlor ilə çöküntü vermir, amma sulfid ilə CO3 ilə çöküntü verir. Misdir. Sinkimiz də həmçinin. Bayaqdan CO3-ü SO4 kimi görürəm deyə başım qarışdı. Cavabımız olur A bəndi. Natriumları çıxdım. Niyə? Çünki 1 valentli ola bilməz. 2 müsbət olmalıdır. Hamısı ilə çöküntü verən qurğuşundur. Kükürt ilə, CO3 ilə çöküntü verən yalnız misdir. Sink də həmçinin elədir. Və bitdi. Gəlirik davamına. Görüm kimlər var? Bəsti gəlibdi, Gülçin gəlməyibdi. Bəsti də gəlsin, sonra qayıdacam o 60. Gülçin də gəlsin, qayıdacam o 65-ci suala. Yəni qrupda yazın da, bu hafizə filan hardadır bəs? Bir saniyə, gözləyin.
Gəldik. Hansı reaksiyalar məhlulda gedir? Məhlulda gedirsə, zəif elektrolit alınmalıdır. Birinci reaksiyada hidrogen alınır diaxırda gedir. İkinci reaksiyada gümüş dəmiri çıxartmaz, reaksiya getmir. Mis hidrogeni çıxartmaz, getmir. Sink maqneziumu çıxarda bilməz, getmir. Amma maqnezium sinki çıxardar. Cavab olur 1 və 5. Sink xlorid və amonium xlorid üzərinə hansı maddələrin məhlulunu əlavə etməklə onları bir-birindən fərqləndirmək olar? İlk öncə natrium OH-ı, çünki orada NH4OH alınır, o qazdır. Yəni NH3-ə parçalanır deyə qazdır. Sink hidroksidi isə çöküntüdür. Birində çöküntü alınır, birində qaz alınır. Buradan bunları fərqləndirirəm. Sonra kalium 2S-i də gəlsəm üzərinə. Gümüş burada da fərqlənməyəcək, burada da fərqlənməyəcək. Amma kalium 2S-i gəlsəm, orada sink sulfit çöküntü olacaq, amma amonium sulfit çöküntü olmayacaq. Kalium 2S-i gələndə alınan sink sulfit çöküntüdür, amonium sulfit çöküntü deyil deyə bu da fərqlənmiş olacaq. Cavabımız ona görə olur Y bəndi. Hansı reaksiyanın qısa yon tənliyi bunun kimidir? Barium SO4 alınıbdır, doğrudur. Digər maddələrində heç bir çöküntü deyil. 2-də qısa yon tənliyində su olmalı idi, aid deyil. 3-də su olmalı idi, aid deyil. 4-də də qurğuşun sulfat olmalıdır, aiddir. Cavab olur 1 və 4. Hansı reaksiyanın qısa yon tənliyi bunun kimidir? Yəni X3PO4 alınmalıdır, X1 valentli metal olmalıdır. Əslində burada alınır kalsium ortofosfat, amma kalsium 2 valentlidir deyə götürmürük. C də götürmürük. Sonra B də götürmürük, Y də götürmürük. Cavabımız burada D bəndi çıxır. Gümüş 3PO4. Gümüş 3PO4-ümüz də bilirik ki, çöküntüdür. Ona görə cavabımız olur D bəndi. Hansı cüt mübadilə reaksiyaları məhlulda axıra qədər gedir? Deməli, çöküntü alınır. Baxmalısınız ki, hansında çöküntü alınır. Variantlara baxıb birbaşa variantı demək istəyirəm. Cavabımız Y variantıdır. Barium karbonat çöküntüdür, kalsium ortofosfat çöküntüdür. Çünki reaksiya nəticəsində natrium xlor və barium karbonat alınır ki, barium karbonat çöküntüdür. İkinci reaksiyadan da kalsium ortofosfat alınır ki, kalsium ortofosfat çöküntüdür. 85. Hansı cüt reaksiyalar məhlulda axıra qədər getmir? Axıra qədər getmirsə, deməli zəif elektrolit alınmır. A variantında asetilen və kalsium OH2 alınır ki, burada asetilen qazdır və yaxud da ikinci reaksiyada hidrogen alınır deyə qazdır. B variantında su alınır və yaxud da barium SO4 alınır. Axıra qədər gedir yəni. Burada axıra qədər getməyən bizə maraqlıdırsa, cavabımız D bəndidir. Çünki natrium OH, kalium sulfat hər ikisi suda həll olur. Mis sulfat, natrium xlor hər ikisi suda həll olur. Hər ikisi suda həll olursa, reaksiya axıra qədər getmir. Yəni variantımız D bəndidir. Sonra 86. Hansı reaksiyaların qısa yon tənlikləri kimi ifadə oluna bilməz? Varianta baxıram. Birinci ola bilməz, çünki orada dəmir SO4 və su alınır. Qısa yon tənliyi suya görə olmalı idi. Hafizə, dəstək gəlirsən? Sonra qurğuşun sulfatda və kalium NO3. Qurğuşun sulfatımız belədir, doğrudur. Qurğuşun sulfat çöküntüsüdür. Yəni ikinci belədir. 2 götürməyəcəyik, çünki bizə ola bilməz deyir. 1-i götürürük. Sink sulfat da çöküntü deyil, kalium sulfat da çöküntü deyil. Bu reaksiya ümumiyyətlə axıra qədər getmir. Ona görə 3-ü də götürürük. 4 isə ola bilər, çünki barium SO4 alınır, YSO4 də uyğundur. 4 də götürmürük. Cavab burada olur 1 və 3. Y bəndi. 87. YOH2 ilə ifadə olunur deyirsə, deməli Y hansısa bir əsasın 2 valentli çöküntüsü alınmalıdır. Baxın, dəmir OH2 alınır. Deməli, 1-i götürürük. 1 doğrudur. 2 doğru deyil. 2-də ümumiyyətlə duz alınır. Natrium 2, berilyum O2 və su alınır. 3 doğrudur. Mis OH2 alınır. 4 də həmçinin berilyum kimi. Çünki onlar amfoter oksiddirlər deyə qələvi ilə reaksiyaya girib duz qəmənə gətirirlər. Reaksiyanı bilməsəniz belə onu fikirləşməlisiniz.
Cavab olur burada 1 və 3 Y bəndi. Gəldik 88. Molekulyar tənlik və qısa ion tənliyində əmsalların cəmini istəyir bizdən. Reaksiyanı yazıb əmsallaşdırıb tapırsınız. Reaksiyamız molekulyar tənliyimizdə budur. Mola-mol gedən reaksiyada əmsalların cəmi 4 edir. Qısa ion tənliyimizdə gümüş florumuzu nəzərə alacağıq deyə yazırıq. Gümüş müsbət, flor mənfi alınır. Gümüş flor. Burada isə əmsalların cəmi edir 3. Yəni variantımız olur Y bəndi. 89. Yadımızda saxlayırıq ki, bunu nəyə görə müəyyən edəcəyik? Hər zaman suda həll olan iona görə. Mən görürəm ki, natrium hər zaman suda həll olacaq. Natrium çöküntü verməyəcək. Natriumdan məhlulda nə qədər imiş? 6 mol. Deməli, onda natrium sulfat neçə mol imiş? 3 mol imiş ki, 3-ünü 2-yə vuranda 6 eləyibdi. Burada xlor çöküntü verirmi? Xeyr, çünki orada natrium xlor alınır, o da çöküntü deyil. Xlor bu reaksiyada çöküntü vermir. 10 dənə xlor varsa, barium xlor 2-də onda 5 mol imiş. Bitdi. 90-da yenə natriumdan 6 dənədirsə, x-im 2 mol imiş ki, 3-ü 3-ə vurmuşam, 6 olubdu. Xlor çöküntü verirmi yenə? Xeyr, çöküntü vermir. 10 dənə xlordursa, deməli bu da 5 mol imiş ki, ümumilikdə xlorun sayı 10 olub. Cavab oldu 2-nin 5-ə. Keçək indi davam. Düzdür, silək. Qaldı burada 15 dənə, 15 dənəsində qalmasın. Bir də əvvəldən 2 dənə sualı saxlamışam ki, uşaqlar gələndə bilək. Deməli, Gülçin gəlib, Gülçin gəlməyib. Gülçinə görə saxlamışam mən sualı. O keçən dəfə sual vermişdi, deyirəm ki, qoy izah edeyim. Gəldik indi bura. Deyir, qatılığı bu qədər olan 1 litr xlorid turşusu məhlulu ilə qatılığı bu qədər olan 1 litr natrium OH məhlulu qarışdırılmışdır. Deməli, 1-i vururam 0,6-ya, 0,6 mol H xlordur. 0,2-ni də natrium OH-a vuranda 0,2 natrium OH. Bunlar arasında reaksiya gedibdir. Reaksiyanı yazıram. Bu həftə 4-cü gün dərsimiz var. Sonra bir də qaldı gələn həftədə. Gələn həftəyə əlavə salacağam sizə daha. Bu həftə salmıram. Çünki hamısını birdən izah edib verəcəm. Yaxşı. Sabaha da əlavə salmıram. 2-4-dür bu həftə dərsimiz. Gələn həftədən isə sizə əlavə salacağam. Gələn həftə onsuz da məktəb yoxdur. Səhərə salacağam. Bunu yazdıq. Deyirsiniz ki, H xlor 0,6 moldur, natrium OH 0,2 moldur. Siz fikirləşməlisiniz ki, bu reaksiya mola-mol gedən reaksiyadır. Mola-mol gedən reaksiyadırsa, burada nə deməkdir? Hansı maddədən artıq qalır? Natrium OH 0,2-dirsə, elə H xlor da nə qədər imiş? 0,2 deyilmi imiş? Ondan H xlordan nə qədər artıq qalıb? 0,4 mol artıq qalıbdır. Biz deməli hidrogen ionlarının qatılığını artıq qalan 0,4 mol H xlora görə hesablayacağıq. 0,4 mol H xlorda nə qədər hidrogen var? Elə 0,4. İndi həcmin bəs nə qədər oldu? 1 litr maddəm var idi, 1 litr də əlavə elədim. Nə qədər həcm oldu? 2 litr. Ona görə 0,4-ü, yəni mol miqdarını bölürsən həcmə, yəni 2-yə, cavab da olur 0,2. Y bəndi. Burada siz əsas bilməlisiniz ki, alınan sudakı hidrogeni biz nəzərə almamalıyıq. Bizə artıq qalan sadəcə lazımdır. Çünki suyu biz həlledici kimi götürürük. Zəif elektrolitdir. İonlara parçalanmır. Sonra 92-yə gəldik. Qısa ion tənliyində əmsalların cəmi 6, 3, 5-dir. Baxaq. Burada qısa ion tənliyində kalsium karbonat olur ki, yazırıq kalsium, üstə gəl CO3. Bərabər olur neçəyə? Kalsium karbonata. Bu zaman əmsalların cəmi neçə olur? 3 dənə. B variantında isə reaksiyada alınır maqnezium 3, PO4, 2.
Gəl yazaq. Onda olacaq 3 dənə maqnezium, 2 müsbət, üstə gəlsin 2 dənə PO4, 3 mənfi. Alınır maqnezium 3, PO4 2 dəfə. Əmsalların cəmi neçə olur? 3, 2, 1. 6 dənə. C variantında dəmir OH3 alınır. Hansı iyonlara olmalı idi? Dəmir 3 müsbət və 3 dənə OH. İyonların cəmi, əmsalların cəmi 1, 3, 4, burada da 1, 5 dənə. Axırıncıda da gümüş 3 PO4-dür. Onun da əvvəlində olmalı idi 3 dənə gümüş və 1 dənə PO4 3 mənfi. Əmsalların cəmi yenə olur 5. Deməli, C ilə D aiddir 3-cüyə, 3 aiddir, A aiddir 3-ə, yəni 2-ciyə, B də aiddir 1-ciyə. Cavab oldu C bəndi. Həmçinin 93 də bunun kimidir. 93-ü işarəliyin. Həqiqətən də bu dəfə mənə dərsdən sonra yazıb atmasanız, birinci də Hafiziyə aiddir. Hafizi hər dəfə deyir axıra qədər yazıb atacam, ancaq onu yazıb atmır mənə. Hər kəs mənə 93-ü eyni qaydada yazıb atır. Rəqsanə, Məryəm, hamınıza aid. Səadət, Sevan. Bunun əvvəlki videonu yükləyə bilərsiniz. Yükləyəcəm. Sonra gəldik 94-ə. 94-də deyir ki, 3-cü məhlulda hansı iyonların molyar qatlıqları bərabər olar? Baxaq. 0,1-dir, bu da 0,10. Vururam. Bu olur 0,2, bu da olur 0,4. Düzdür. Bunlar arasında reaksiya gedir. Reaksiyanı yazıram. Bu 0,2-dir. Yox, bu 0,4-dür, bu 0,2-dir. Reaksiyada deməli onda 0,2 kalium nitrat alınacaq. HNO3 tamamilə sərf olunacaq. Üstündən xətt çəkirik. Bir də kalium OH 0,2 mol artıq qalacaq. Deməli, mənim alınan məhlulumda kalium OH-ımdan 0,2-dir. Kalium nitratımdan da 0,2-dir. Düzdür. İndi gəl bu maddələri iyonlara parçalayaq. Görək hansında eynidir. Mol miqdarları eynidir, həcmləri eynidir deyə mol miqdarları eyni olanların elə qatlıqları da eyni olasıdır. Kaliumdan 0,2 burada var, 0,2 burada var. Onda ümumilikdə kaliumdan 0,4-dür. NO3-dən 0,2-dir. OH-dan da 0,2-dir. Bizə su maraqlı deyil deyə suyu yazmır. Deməli, onda hansı iyonlar bərabərdir? NO3 ilə OH iyonu. Yəni C bəndi. Sonra görüm kimlər var burada? Gülçin gəldi, əla. 60-dan 64-cü suala da qayıdacaq. İndi gözləyim, bu nə oldu? 95. Gəldik 95-ə. Deyir 3 mol H-brom ilə 1 mol gümüş nitratın reaksiyasında məhlulda iyonların mol sayının zamandan asıllıq qrafiki verilmişdir. Hansı asıllıqlar anyonlara aiddir? Reaksiyanı yazıram. Aha. Reaksiyamız budur. Reaksiyamızda görürəm ki, çökən gümüş bromiddir. Əvvəldə mənim 3 mol H-bromum olub, 1 mol gümüş nitratım olubdur. Mənim çökənim gümüş və bromdur. Düzdür? Yəni burada məhlulda azalan biri ikincidir, biri dördüncüdür. Siz fikirləşməlisiniz ki,
1 mol gümüş nitrat ilə 1 mol H-brom reaksiyaya girir. Mənim gümüş nitratıma elə 1 mol verib, H-bromumuz isə 3 mol veribdir. Deməli, gümüş nitrat tamamilə sərf olunur. H-bromdan isə 2 mol artıq qalır. Deməli, o 1 mol gümüş var idi, yonu vardı. O da tamamilə nə olur? Çökür. Deməli, o sıfıra enən nə imiş? Gümüş imiş. Gümüş ilə eyni mol miqdarda olan nə idi? NO3. Onda NO3 üçüncü qrafik imiş. İkinci qrafik 1 mol azalan hansı olur? Brom. Birinci qrafikim onda nə olacaq? Hidrogen müsbət yox. Burada da anyonları deyirsə, cavab götürürük 2 və 3-ü. Gəldik 96-cı suala. Əvvəldə də bu tip sual var deyə saxlamışam onu. Geriyə də qayıdacağıq. Gəlin 96-cı suala baxaq. Deyir ki, onlardan mübadilə reaksiyası ilə alına bilməyən duzlar. Mübadilə reaksiyası ilə alına bilməyən duzlar deyirsə, siz fikirləşməlisiniz ki, mən yəni bu natrium sulfatın mübadilə reaksiyası ilə, yəni hər hansı bir duz ilə reaksiyaya girib verməlidir də, düzdür? Siz fikirləşməlisiniz ki, həmin duz natriumun onsuz da duzlar olur. Şərtimizdə nə olmalıdır? Reaksiya nəticəsində çöküntü alınmalıdır. Amma siz fikirləşin. Nitrat turşusunun hər hansı bir duzu suda həll olurmu? Xeyr, olmur. Yəni mən NO3 ilə natrium sulfatın üzərinə burada indi NO3 alınıb ha. İstənilən bir duzunu gəlim. Misal üçün gümüş nitrat gəlim. Reaksiya axıra qədər gedə bilərmi? Gümüşün yerinə gümüş olmasın, istənilən bir metal olsun. Bu reaksiya axıra qədər gedə bilərmi? Xeyr. Çünki nitrat turşusunun da istənilən bir duzu suda həll olur, natriumda. Burada dəyişmə baş verəndə alınan duzun birində NO3 olacaq deyə o suda həll olacaq, birində də natrium olacaq deyə o suda mütləq həll olacaq. Ona görə NO3 olan ionları X-da da, Y-də də silmək məcburiyyətindəyəm variantları. A-da getdi. Burada da NO3 var. B-də getdi. C-də də NO3 var. Getdi. D-də də NO3 var. Getdi. Cavab qaldı Y-də. Bu qədər bəsitdir. Sadəcə o məntiqi tutmaq lazımdır. NO3 Müəllimə, bir də deyərsiniz bunu. natriumun istənilən bir duzu suda həll olur. Nitrat turşusunun da istənilən bir duzu suda həll olur. Bu X reaksiya nəticəsində ki, alına biləcək duzdur. Burada NO3 varsa, deməli reaksiyaya girən maddənin tərkibində də NO3 var imiş də. Misal üçün deyirəm, gümüş nitratdır. Burada gümüşlə natriumun yerini dəyişəndə natrium nitrat və gümüş sulfat çöküntüdür axı. Mən burada nəyə səhv dedim, qarışdırdım. Uşaqlar, məntiqi sualı səhv dedim. Sualı tamam əksinə dedim. NO3-ləri çıxmır. Sən təzədən qulaq asın. Yaxşı ki, hafizə sual verdin. O bir sualla qarışdırdım. Burada siz bilməlisiniz ki, NO3-ləri çıxmırıq, elə deyil. Siz bilməlisiniz ki, bax, mən burada orta fosfat turşusu verib. Orta fosfat turşusunda orta fosfatın yalnız hansı duzları suda həll olur? Bayaq izah elədiyimi yaddan çıxardım, buna qulaq asın. Orta fosfat turşusunun yalnız hansı duzları suda həll olur? Natrium, kalium, amonium. Mən burada orta fosfatın ya natrium duzunu yaza bilərəm, ya kalium duzunu yaza bilərəm, ya amonium duzunu yaza bilərəm. Çünki bu natrium sulfat duzdur özü. Duz ilə yalnız suda həll olan duz reaksiyaya gedir deyə orta fosfatında bu üçündən birini yaza bilərəm. Misal üçün gəlim yazım amonium orta fosfat. Düzdür? Şimdi sual verirəm. Bu ikisindən alınan hər hansı bir duz, yəni orta fosfatın yalnız bu üç duzu suda həll olur deyə onlardan alınan hər hansı bir duz çöküntü ola bilərmi? Natrium ilə NH4-ün yerini dəyişin. Yenə hər ikisi suda həll olmayacaqmı? Çünki natriumun da, amoniumun da bütün duzları suda həll olur. Düzdür? Digər turşuların, yəni sulfat və xlorid və nitrat turşusundan başqa digər turşuların yalnız 3 duzu suda həll olur. Natrium, kalium, amonium. Bu reaksiyanın gedə bilməsi üçün iki duz arasında ikisi də suda həll olan olmalıdır. Suda həll olan olması üçün mən orta fosfat turşusunu
ya amonium götürməliyəm, ya kalium götürməliyəm, ya da natrium götürməliyəm. Bu üçündən birində götürsəm, reaksiya axıra qədər getməyəcək. Çünki reaksiya nəticəsində digər duzum çöküntü ola bilməyəcək. Amoniumla natriumun yerini dəyişəndə. Ona görə deməli biz variantlarda nəyi götürməliyik? Bu zəif turşuların duzunu götürməliyik. Yəni orta fosfatı götürə bilərik, nitrat olanları mən bayaqları düz demişdim də, nitrat olanları çıxırıq. Sadəcə cümləni səhv qurub, məntiqin səhv demişdim. İndi başa düşdünüz? Bu dəfə nitrat olanları bəli çıxırıq. Niyə çıxırıq? Çünki nitrat turşusunun duzu ola bilməz. Nitrat turşusunun duzu olsa, bu istənilən halda həll olan olacaq. Yəni mən orada gümüşü də götürsəm, gümüşlə sulfat çöküntü verə biləcək deyə nitrat turşusunu götürmürsünüz. Siz zəif turşuların duzunu götürürsünüz. Yəni orta fosfatla CO3-ün. Çünki bunların ikisinin yalnız natrium, kalium, amonium duzları suda həll olur. Yalnız natrium, kalium, amonium duzları suda həll olur deyə onları yalnız götürməliyəm. Onları da götürəndə reaksiya nəticəsində heç vaxt çöküntü alına bilmir. Buna görə doğru cavabımız da olur Y bəndi. Aydın oldu? Ama bu hiç Başa düşdün olmadı. Təmasif? Olmadı. Nə? Yarın başa düşdüm. Prosta sabahtan çıxacaq. Nə deyərsiniz? Yenidən deyirəm, yaxşı. Gülçin, sən başa düşdün? Bəsdir, başa düşdün? Səsiniz niyə gəlmir? Bəli, müəllim. Gəlin təzədən deyim. Baxın. Siz bu natrium sulfatla, natrium xlorla hər hansı bir duzu su ilə duzu duzla reaksiyaya verirsiniz. Duzla duzun reaksiyaya getməsi üçün bizim şərtimiz nədir? Çöküntü, su, zəif. Çöküntü sözü yox, duz hər ikisi suda həll olan olmalıdır. Natrium sulfat Ha, onsuz öyle. suda həll olur. Duzun özü də suda həll olmalıdır ki, iki duz arasında reaksiya getsin. Yadınızda saxlayın, iki duz arasında reaksiyanın ilk öncə şərti odur ki, hər ikisi suda həll olan olmalıdır. Aydın oldu? Ama başa düşdüm ben. Bildim. Hər İzah ikisi eləmə suda mən. həll olan olmalıdır. Baxırdım ki, Zeynəb burdadır, buradaymış. Hər ikisi suda həll olan olmalıdır. Hər ikisinin suda həll olan olması üçün sizə indi sual verirəm. Bizə deyir, alına bilməyən duzlar sırasını göstərin. Mən burada PO4-ün hər hansı bir duzunu götürsəm, PO4-ün suda həll olan duzları hansılardır? Natriumdur, kaliumdur, bir de NH4 olanlar. Bəli. Mən indi burada kalium 3 PO4 götürürəm. Yalnız bu üçündən birini götürə bilərəm. Kaliumun yerinə ya natrium ola bilər, ya amonium ola bilər. Natriumla eyni olmasın deyə ya kalium götürək, ya amonium götürək. İndi bunlar reaksiya axıra qədər gedərmi? Sizə sual verirəm. Xeyr müəllimə, Getməsə çünki söküntü burada alınmır. mübadilə baş verər. Bəli, həmçinin karbonatını da elə. Kalium karbonat götürüm. Reaksiya axıra qədər gedərmi? Getməz. Çünki çöküntü alınmayacaq. Aydın oldu? Bəli. NO3-ü niyə götürmürük? Çünki NO3-ün istənilən metalla duzu suda həll olur. Yəni mən burada gümüş nitrat da götürə bilərəm, kalsium nitrat da götürə bilərəm ki, onlar kalsium SO4, gümüş sulfat deyə çöküntü verəcəklər deyə reaksiya axıra qədər gedəcək. Amma bizə lazımdır ki, reaksiya axıra qədər getməsin. Ona görə zəif turşuları götürürəm. Natrium ortofosfat, natrium karbonat. İndi aydın oldu hər kəsə. Hafiz aydın oldu. Bəli, müəllimə. Yaxşı. Birincisində əks fikirləşib demişdim. Gümüş nitrat. Əslində variant düz gəlirdi, amma dediyim cümlənin uyğunluğu səhv gəlirdi. 97. Reaksiyaya daxil olan maddələr. Hansı reaksiyalar məhlulda axıra qədər gedər? Deməli, çöküntü alınmalıdır. Baxmalısınız ki, hansılarda çöküntü alınır. 2, 4, 5. Başqa da çöküntü yoxdur. Nitrat turşusundan da yoxdur. Bir dənə cavab burada 2, 4, 5-dir. İndi bu 98, 99, 100 asandılar. Baxmıram heç onlara. Özünüz yazın. Gəlirəm mən 101-ə. Tərkibində 2 mol barium OH2 olan məhlula
ardıcıl olaraq tərkibində 1 mol mis sulfat gəlmişəm. Barium OH2-nin üzərinə bu cür reaksiya gedir. Düzdür? Barium OH2 2 moldur, amma mis sulfat 1 moldur. Deməli, onda barium OH, mis sulfatın 1 molu ilə 1 mol barium OH2 reaksiyaya girəcək. Reaksiya nəticəsində 1 mol mis OH2, 1 mol da barium SO4 alınır. Deməli, reaksiya barium ilə SO4 arasında gedəcək və mis ilə OH arasında gedəcək. Birinin 2-ni götürürəm. Və onlar çöküntüdür. Onlar getdi özləri üçün. Sonra mənim 1 mol artıq qalan barium OH2-m var. Bunlar onsuz da çöküntüdür, qabın dibinə çökdülər, getdilər. Amma mənim əvvəldə 2 mol barium OH2 götürmüşdüm. Onun 1 molu reaksiyaya girdi, 1 molu artıq qaldı. O artıq qalan 1 mol OH2, barium OH2-nin üzərinə mən reaksiyaya gəlmişəm 1 mol dəmir xlor2. Reaksiyada nə alınıbdı? Dəmir OH2 çöküntüsü bu qabın dibinə çökür və qalır barium xlor2 məhlulda. Çünki çöküntü deyil. Onda mən götürürəm 4-ü də. Sonra bu barium xlor2 qalıb məhlulda. Onun da üzərinə gəlmişəm 2 mol natrium karbonat. Reaksiyadan da alınıb barium karbonat və natrium xlor. Düzdür? Burada hansı qabın dibinə çökür? Barium karbonat. Ona görə altını götürürəm. Və nəticə etibarilə bitdi. Yəni sıralamasını gedirsiniz. Artıq qalanlara fikir verməlisiniz. Qabın dibinə çökənlər qabın dibinə çöküb çıxıb gedir. Ona baxmalısınız. Gəldik indi bu birinə. 102 eyni ilə 195 kimidir. Mən sizə bayaq dedim ki, 93-ü mənə yazıb atarsınız. 102-ni də qeyd eləyin ki, mənə yazıb atacaqsınız. 103-dür, 104-dür, 105-dir. Bunlar sadədir. 105 ümumiyyətlə sadədir. Baxın, mənə deyirəm 102, 104, 99, qeyd eləyin. 99 və 93-ü. Hər kəs yazıb atacaq. Aydın oldu? İndi qaydırıq bir dənə 65, 64-cü suallarımız qaldı ki, onları izah eləyim. Çox uşaq yox idi deyə o sualı saxlamışdım. Bu dediklərimi yazıb qeyd elədinizsə, qaydırıq əvvələ. İnanın ki, gələn dərsdə ağlımda qalacaq. İşarə qoyacağam ki, bilim. Kimlər atmayıbsa, heç bir şey. Gəldik 65-ə. Tarazlıqda olan X və Y maddələrini müəyyən edin. Siz ilk öncə o dönərlik işarəsini görməlisiniz. Ona görə xüsusən belə qara böyük veribdir. O dönərlik işarəsi nə deməkdir? Deməkdir ki, bu reaksiya axıra qədər getmir. İlk öncə bilməlisiniz ki, iki duz arasında gedən reaksiyada hər iki duz suda həll olan olmalıdır. Yəni, X-da suda həll olan olmalıdır, Y-də suda həll olan olmalıdır. Hər ikisi suda həll olan olmalıdır deyə A variantı getdi. C variantı getdi, gümüş xlor var. D variantı getdi, qurğuşun xlorid var. Y variantı getdi, gümüş sulfat var. Cavab B bəndidir. Gələk qoyaq yerinə görək doğrudurmu? Mən bura kalium sulfat qoysam, burada hər hansı bir çöküntü alınırmı? Alınmamalıdır. Çünki bu dönən reaksiyadır. Yəni reaksiya axıra qədər getmir. Alınmır, deməli doğruymuş. NH4 xloru da qoyanda alınmır. Deməli doğru cavabımız B variantıymış. 66-da da həmçinin çöküntü olmamalıdırlar. Çöküntü olmamalıdırlar. A variantı getdi, D variantı getdi. Digər üçü hamısı uyğundur. İndi siz fikirləşməlisiniz ki, mən bu 3 duzdan, bu 3 variantdakı duzların hansını qoysam, reaksiya nəticəsində də çöküntü alınmamalıdır. Çünki bu reaksiya dönən reaksiya. Barium nitrat qoysaydım, burada barium sulfat alınacaqdı deyə reaksiya axıra qədər gedərdi. Deməli, qoya bilmirəm. Sonra burada da barium xlor2 qoysaydım X-in yerinə, yenə barium SO4 alınacaqdı deyə reaksiya axıra gedəcəkdi, qoya bilmirəm. C bəndini qoysam, görərəm ki, çöküntü alınmır, deməli reaksiya axıra qədər getmir. Ona görə doğru cavabımız da C bəndidir.